Birbaşa yayımlarımızı davam etdiririk. Ümumxalq hüzün günü ilə bağlı və 20 yanvar hadisəsi ilə bağlı Şəhidlər Xiyabanına ziyarətçilər gəlməyə davam edirlər və ziyarətçilər sırasında elə millət vəkili Məlahət İbrahim qızı da var idi və elə Məlahət xanımın özü 20 yanvar hadisələrinin şahidi olub, elə bu barədə bizimlə öz təəssüratlarını bölüşəcək. Məlahət xanım, salam, buyurun. Öncə Allah bütün şəhidlərimizə rəhmət eləsin. Vətənimiz uğrunda, torpağımız uğrunda canından keçən bütün şəhidlərimizə rəhmət eləsin. Həqiqətən də bugün 20 yanvar Azərbaycan xalqının qan yaddaşına yazılmış bir gündür. 31 il öncə o müthiş gecədə Azərbaycan xalqı Sovet ermənipərəst rejiminə qarşı, haqsızlığa, ədalətsizliyə qarşı azadlığı və müstəqilliyi uğrunda mübarizə qalxmışdı. Və məhz o mübarizə apardığı həmin günlərdə Sovet ordusu ən dünyanın bəlkə də ən ağır qanlı olaylarını törətdi. Mülkü dinc insanlara, əli yalın insanlara qarşı ən ağır texnika ilə hücuma keçdi və onlarla, bəlkə də yüzlərlə bacı qardaşlarımız vətən oğlu şəhid oldu. Və bugün artıq qeyd etdiyim kimi 31 il keçibdi. Azərbaycan xalqı yenə də eyni coşqu ilə, yenə də həmin minnətdarlıq hissi ilə ziyarətə gəlirlər. Və bu ilin sadəcə bir fərqi var ki, Azərbaycan xalqı bugün şəhidlərimizi ziyarət edərkən alnından çox başı uca gəlir. Bugün fəxarət hissi ilə gəlir. Çünki bugün şəhidlərimizin ruhu şaddır. Bugün onların qanları yerdə qalmadı. Biz məhz bir neçə ay bundan öncə 44 günlük vətən müharibəsində bu şəhidlərimizin 20 yanvar şəhidlərinin bütövlükdə müstəqilliyimiz, istiqlaliyyətimiz, hürriyyətimiz uğrunda canından keçən bütün şəhidlərin ruhunu şad etdi. Əhməd Cavadın ruhunu şad etdi. Almaz Yıldırımın ruhunu şad etdi. Hüseyin Cavidin ruhunu şad etdi. Və bir daha deyirəm, 1918-ci il Azərbaycan Xalq Cumhuriyyəti uğrunda canından keçənlərin ruhunu şad etdi və əbədiyən müstəqilliyinə qovuşmuş, o qovuşmuş, o bütöv Azərbaycan ərazisinin işğal altında olan torpaqlarımızı azad etdi və ona görə bugün hər kəs bura nə qəlbimizdə niskil olsa da, acı olsa da, amma fəxarətlə gəlmişik, qurur hissi ilə gəlmişik, hesabat verməyə gəlmişik ki, Allah sizə rəhmət etsin, sizin o ruhunuz, sizin o əzimkarlığınız 31 il ərzində Azərbaycan xalqını əyilməyə qoymadı. Azərbaycan xalqının sarsılmazlığını heç bir qüvvə poza bilmədi. Azərbaycan xalqı yenə də bir oldu. Müzəffər Ali başkomandanımızın rəhbərliyi ilə qəhrəman milli ordumuz torpaqlarımızı işğaldan azad etdi. Bir daha Allah rəhmət eləsin, Qarabağ Azərbaycandır. Təşəkkür edirik Məlahət xanım, çox sağ olun. Qeyd edim ki, müsahibim millət vəkili Məlahət İbrahim qızıydı və özü də elə 20 yanvar hadisələrini görmüş bir vətəndaşımızdı. Bizə o günlər barədə danışdı. Və mən sonda bir məlumat qeyd edim ki, 20 yanvar hadisəsi zamanı, hadisələri zamanı 150 şəhidimiz oldu. Allahdan hər birinə rəhmət diləyirik. Real izləməyə davam edin, birbaşa yayımlarımızı davam etdirəcəyik.